Tovuzda piyadanın vurulması ilə nəticələnən yol qəzası baş verib. Hadisə rayonun Düz Çırdağan kəndində qeyd alınıb. Bakıdan Qazaxa gələn sərnişin avtobusu rayonun Abdülbəyli kənd sakini 30 yaşlı Rəfa Nağıyevanı vurub. Qadın ağır bədən xəsarətləri ilə Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Ona ilkin tibbi yardım göstərilib, reanimasiya şöbəsinə yerləşdirilib. Vəziyyəti stabil ağır qiymətləndirilib.